Şəhid ailələri və müharibə əlillərinin sosial müdafiəsinin gücləndirilməsi dövlət siyasətinin əsas xəttini təşkil edir. Bu kateqoriyadan olan şəxslərin həyat şəraitinin və rifahının yaxşılaşdırılması məqsədi ilə genişmiqyaslı sosial dəstək tədbirləri həyata keçirilir. Rəqəmlərə nəzər salsaq, bu dəstəyin sözdə yox, əməldə əksini tapdığını aydın görürük. Postmuharibə dövründə şəhid ailəsi üzvləri və qazilərdən ibarət 100 min şəxsə 190 min xidmət göstərilib. 104 min sosial ödəniş təyin olunub. O cümlədən şəhidlərin ailə üzvləri olan təxminən 8000 nəfərə, 2-ci Qarabağ müharibəsi veteranlarından 81900-ə yaxın şəxsə aylıq sosial ödənişlər təyin olunub. Bu müharibə dövründə ümumiyyətlə 2500-dən çox qazimiz Agentliyin tabeliyindəki reabilitasiya müəssəələrində reabilitasiya xidmətlərinə cəlb olunmuşdur. Mənzil təminatı proqramı 5 dəfə genişlənib. Postməharibə dövründə 3500, ümummilikdə isə 12500 şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evlə təmin olunub. Postməharibə dövründə 264 müharibə əlilinə 12 avtomobili verilib. Vətən müharibəsindən sonra həmçinin 12.1000-dən çox qazi və şəhid ailəsi aktiv məşğulluq proqramlarına cəlb edilib. 2 ildə, son 2 ildə mən qayğını görürəm. Həqiqətən həkimlərimizdə, tibb bacılarımızda, vallaha sağ olsun, dövlətimizdə qayğını gördük. Dövlət başçısının ən birinci dövlət başçımızdan gördük. Postməharibə dövründə 2-ci Qarabağ müharibəsinin 200 hərbiçisi, ümumilikdə 300 müharibə ələli, yüksək texnologiyalı son nəsil protezlərlə, 1400-dən çox müharibə ələli, 19.300-dən çox reabilitasiya vasitəsi, 2500 qazi reabilitasiya xidmətləri, 5000 ailə sosial psixoloji xidmətlərlə təmin olunub. Vətən müharibəsi iştirakçıları müalicə üçün xarici ölkələrə də göndərilir. İyunun 1-dən isə ələllik səiasında tətbiq olunacaq yeni meyarlar müəyyənləşib. Sağ olunlar, belə reabilitasiya yaradıqlar, gəldiyi, maliyyə aldıq. İrəlləyir, irəlləyəcəyik. Bunu da özümüz hiss eləyirik. Sağ olsun dövlət başçımız. Bütün bunlar bir daha təsdiq edir ki, sosial cəhətdən həssas əhali qruplarının, o cümlədən əlilliyi olanların, şəhid ailələrinin, müharibə əlilləri və veteranların minadan zərər çəkənlərin sosial müdafiəsinin gücləndirilməsi ardıcıl xarakter alıb. Sosial proqramlar qarşıdakı dövrdə də genişlənəcək. Rövşən İliyasov, Elmin İbadov, AzTV xəbər.